Rusiyanın satın alma sahəsi üzrə Vahid İnformasiya Sisteminin rəsmi saytında Azərbaycana qarşı təxribat aradan qaldırılıb. Saytda Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin hərbi şəhərcində xidmət üçün tenderin elan olunduğu ərazi Rusiya Federasiyası ərazisindən kənarda yerləşən ərazi kimi qeyd olunub. Bundan öncə isə Rusiya sülh məramlı qüvvələrinin hərbi şəhərcində xidmət üçün tenderin elan olunduğu Azərbaycan ərazisi Dırnaqarası Dağlıq Qarabağ Respublikası kimi qeyd olunmuşdu. Sonradan tender ləğv olunsa da Dırnaqarası Dağlıq Qarabağ Respublikası termini saytdan silinməmişdi. Artıq Azərbaycana qarşı təxribat aradan qaldırılıb.